Türkiye'de baş veren güçlü zelzelenin fesatlarını aradan kaldırılması iştirak eden Fevkalade Hallar Nazirliğini klasma güvenilen bir grubu öz peşe faaliyetlerine layıkınca yönetilerek vatana kaydırdılar. Kardeş ülkenin zelzele bölgesinde axtarış xilas etme işlerinde iştirak eden Azerbaycan xilas edicilerinin vatana dönen 234 nöferden ibaret ilk grubu Heydar Aliyev Beynəlxalq Havalimanında gül çiçekle karşılanıb. Yaklaşık 20 gündür, 22 gündür deprem bölgelerimizde gece gündüz durmaksızın, dinlenmeksizin arama kurtarma faaliyetlerini yürütmüşlerdir. Ülkemize gelen en büyük arama kurtarma ekibi kardeş Azerbaycan'dan olmuştur. Ve çok sayıda vatandaşımızı binaların altından çıkartmışlardır. Beraberinde de sahra hastanelerinde yaralarını sarmışlardır, tedavilerini etmişlerdir. Prezident İlham Əliyevin gösterişiyle zelzeleden sonra Türkiye'nin Kahramanmaraş ve Hatay şehirlerine yola salınan xilas etme destesinin daha bir grubu sabah ülkeye kaydacak. 236 nöfer sabah eyniyle həmin rəqəm təkrarlanacak. Kahramanmaraş'da bizim 330 nöferli bir heyetimiz kalacak. Bunların da işi növbətçilik sistemi əsasında işlerini təşkil etmək, eğer her hansı bir hadisə baş verərsə, o hadisəyə dərhal reaksiya verir. İlk gündən hadisə yerinə cəlb olunmuşduq. Xidmət itlərlə 8 baş axtarış iti idi. Onlardan 5-i canlı axtarışı, 3-ü cəsəd axtarışı. Onlar çox belə başarılı oldular, belə deyək. Dağıntılar altından, yəni xəsarət almışların yerini göstərdilər və xilas edicilərimiz tərəfindən onlar sağlam çıxarıldı. Yəni. Fövqəladə Hallar Nazirliyinin Kahramanmaraşda qurulan 2 hərbi hospitalında 25-dən çox həkim fəaliyyət göstərir. İndiyə qədər 2500-dən artıq zəlzələdən zərər çəkmiş yerli vətəndaşa tibbi yardım göstərilib. Modul hospitalda fəaliyyət göstərmişik. Yaralanlara, ehtiyacı olan, tibbə ehtiyacı olan vətəndaşlara tibbi dəstək göstərmişik. Qeyd edək ki, Türkiyənin Kahramanmaraş şəhərində baş verən zəlzələ ilə əlaqədar Azərbaycandan qardaş ölkəyə ümumilikdə 760 nəfər axtarış xilas etmə heyəti göndərilmişdi. David Nuraşvili, Kamran Soduyev, ASTV Xəbər.